Salam, xoş gördük sizləri, əziz televiziya tamaşaçıları. Arandan kəpəcə verilişinin növbəti sayında pandemiya dövründə keyfiyyətli təhsilin təmin edilməsi mövzusuna toxunacağıq. Bugünkü mövcumuzu müzakirə etmək üçün studiyamıza ekspert qonaq dəvət etmişik. E, verilişimizin qonağı Yevlaq şəhər təhsil şöbəsinin metodiki kabinetinin direktoru Xalədin Niftəliyevdir. Haydi, məlim, so, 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 so. Aziz müəllim, xoş gəlmisiniz verilişimizə. Əziz tanışaşlar, xatırladım ki, pandemiya dövrü, o cümlədən COVID-19 pandemiyasının dünyanın bütün ölkələrini sarsıtması təkcə səhiyyə sahəsi deyil, həyatın bütün sahələrinə sirayət etmişdir. Və e, xatırladım ki, bununla əlaqədar Əvvəlki verilişlərimizdə də, də biz pandemiya dövründə həyatın müxtəlif sahələrinin qarşılaşdığı çətinliklərlə bağlı tamaşaçılarımıza ətraflı məlumat vermişdik. Unutmayaq ki, təhsili olmayan millətin gələcəyi də yoxdur. Ona görə də insan həyatının, cəmiyyətlərin, dövlətlərin həyatında ən əsas sahə olan təhsil sahəsinin tənzimlənməsi, idarə edilməsi çox mühüm əhəmiyyət daşıyır. Məs bu baxımdan da COVID-19 pandemiyasının çətinlikləri bütün dünya ölkələrində olduğu kimi Azərbaycanda da təhsil sahəsində ciddi çətinliklər yaratdı. Və belə ki, bilirsiniz ki, bu yolxucu xəstəliyin qorunmaq üçün əhəliyyi və xüsusilə də kütləvi insanların toplaşdığı şəraitlər, toplaşdığı yerlər qanunla qadağan olundu və bunun içərisində o cümlədən təhsil müəssisələri də var. Məktəbə qədər təhsil müəssisələri, universitetlər, orta vətən orta məktəblərdə həyat demək olar ki, bu donmuş vəziyyətə gəldi. Lakin çıxış yolunun ədədi təhsil də dayanmamalıdır və davamlı təhsilin həyata keçirilməsi üçün yeni texnoloji metodlardan, yəni internet təsirində yaşayırıq. Distant təhsil çox önəm daşıdı və distant təhsil artıq distant təhsilin əhəmiyyəti, önəmi bu günləri bütün dünya tərəfindən ən optimal istifadə olunan bir vasitə kimi yararlanır əhali bundan, dövlətlər və o cümlədən cəmiyyət bundan xeyli e, dərəcədə təhsilin müəyyən dərəcədə həyata keçirilməsindən istifadə edir. Xalədli müəllim, COVID-19 pandemiyasının çətinlikləri təhsil sahəsindəki e, bir sıra çətinliklər yaradıbdı və sizin fəaliyyətinizə hansı təsir göstərdi və bununla bağlı sizin fikirlərinizi tamaşaçılarımızla oxu maraqlılar. Buyurun. Mən də öz növbəmdə tamaşaçılar salamlayıram. Və Həqiqətən siz surközəl vurğuladınız ki, pandemiya dövründə təhsil bütün sahələrdə təsir olubdu. Eyni zamanda təhsil sahəsinə xüsusən təsir böyükdür və bunu danmaq olmaz. Hələ Nazirlər Kabinetinin 30 yanvar 2020-ci il tarixli 35S nömrəli qərarı ilə təsdiq olundu ki, Azərbaycan Respublikasında koronavirus Yeni koronavirüs xəstəliyinin qarşısının alınmasına dair fəaliyyət planı tərtib edildi. Bundan sonra həmin fəaliyyət planı əsasında Azərbaycan Respublikası Təhsil Nazirliyində qərargah yaradıldı və bu qərargahdan artıq yerli təhsil idarəetmə orqanlarına məlumatlar ötürüldü. Təlimatlar göndərildi. Eyni zamanda bayaq siz vurğuladığınız kimi artıq bir virtual məktəb ideyası ortaya çıxmalı idi. Artıq bir e, yeni texnologiyalar vasitəsilə məsafədən təhsil. məsafədən təhsil önəm verməli idi və Təhsil Nazirliyi də bu prinsiplərə əsas tutaraq birinci növbədə şəhər təhsil şöbələri ilə WhatsApp qrupları yaradıldı. Çox gözəl. WhatsApp qrupları vasitəsilə biz eyni zamanda şəhər təhsil şöbəsi də öz növbəsində məktəb direktorları ilə WhatsApp qrupu yaratdı və Bundan məktəb direktorları isə öz müəllimləri ilə WhatsApp qrupları yaratdı. Deməli bu məlumatlar bizə Təhsil Nazirliyi ilə daxil olan kimi həmin dəqiqə bizə ümumi məlumatları məktəb direktorlarına, məktəb direktorları isə öz növbəsində müəllimlərə ötürdülər. Yəni bu yolla çalışdıq ki, məsələlərin ötkəsindən müəyyən dərəcədə gələk. İlk növbədə Təhsil Nazirliyi və yerli rayon icra hakimiyyəti cənab Anar Tağıyevin şəxsi nəzarəti altında bütün təhsil müəssisələrinin dezinfeksiya olunması təbşirildi və dezinfeksiya olundu. Demək olar ki, təhsil müəssisələrimiz 2 dəfə ardıcıl olaraq dezinfeksiya olundu. Dərkəs digər təhsilik tədbirləri üçün. Və bundan sonra onu Gedəliyim ki, ümumiyyətlə məktəblərin e, təhsilin bu qədər dərəcədə ləngiməyi, yəni bu dərəcədə açılmaması əvvəl heç kim narahat etmirdi. Am elə bilirdi ki, e, az bir müddətə bağlanıb uzun müddət təhsil bağlanıb bilməz və bir arxantçılıq yaratmışdı müəyyən dərəcədə. Lakin sonradan e, xəstəliyin, pandemiyanın geniş yayılması, artıq ölənlərə, ölənlərin sayının artması filan bunlar Bunları görəndən sonra hamı başladı yeni tədbirlər görməyə. Yəni ki, bu müvəqqəti bir qısa bir müddətə deyil, müəyyən bir müddətə hesablanmış məsələlər olduğu üçün bu mənada Təhsil Nazirliyi ilk növbədə, deməli siz bilirsiniz ki, Nazirlər Kabinetinin artıq mart ayının ikisindən sonra artıq yeni qərarlar qəbul olundu. Ölkədə karantin rejimi, təhsil müəssisələrinin hamısının bağlanması Nəsin üçündən etibarən. Bəli, martın təhsil. üçündən etibarən təhsil müəssisələrinin hamısı bağlandı və bundan sonra martın 11-indən artıq Təhsil Nazirliyi ə, məsələlərin öhdəsindən gəlmək üçün telədərslərə start verdi. Hı -hı. Bütün ə, mən bir yerə gəlmişkən təşəkkür edirəm həm Mədəniyyət kanalına, həm də ARB, bizi ARB Günəş kanalına ki, ala, ala. bu kanallar vasitəsilə Azərbaycan təhsilinə xeyli kömək oldu və ə, Şagirdlerimiz bu kanallarda verilən telədərslərdən xeyli faydalandılar. Demək olar ki bu dərslər 1.6 milyon nəfərə qədər respublika üzrə şagirdə əhatə etdi. O cümlədən də bizim rayon üzrə təxminən 18 minlərdən artıq şagird həmin dərslərdən faydalandı. Və telədərslər telədərslər demək olar ki Valdənlərin bir qədər məsuliyyətini bu işə cəlb olunmasını, məktəb rəhbərlərinin, sinif rəhbərlərinin, fən müəllimlərinin bu işə cəlb olunmasını tələb etdi və biz də öz növbəmizdə ə, sinif rəhbərlərinə, fən müəllimlərinə bu göstərişləri verdik ki, heçomsa müəyyən dərəcədə şagitlərlə əlaqə saxlayıb onların bu tədərlərə cəlb olunmasına köməklik göstərsinlər. Təşəkkür edirik. Əli müəllim, əslində sizin ə, metodiki kabinet, ə, pandemiya-ya qədər olan dövrdə də ümumiyyətlə tədris prosesinin idarə olunmasında mühüm bir orqan ə, olaraq metodiki tövsiyələrinizi verirsiniz. Bax, ə, bu ə, belə demək mümkünsə, qəfil vəziyyətin ortaya çıxması distant təhsilin zəruriliyini irəli sürdü və distant təhsil əslində təhsil qanununda da var. Bəli, distant təhsil təhsilin forması bir forması kimi. Və Bə, distant təhsilin hansı e, müsbət və mənfi cəhətləri var? Bunun fərqləri nədən ibarətdir? Bununla bağlı zəhmət olmasa. Buyur. Ümumiyyətlə distant təhsil Azərbaycanda bu təhsilə in, bu vaxta qədər çox da böyük önəm verilməmişdi. Müəyyən təhsil forması kimi nəzərdə tutulub. Bəli amma distant təhsil həm öyrədənin həm də öyrənənin Əhə. yəni təhsil alanın bir məsafədə olmadan o, olmamaq şərti ilə şərait yaradır ki, onların təhsil almasına. Yəni hətta istirahətdə olanda belə təhsil ala bilirsən. Bəli. Yəni bu cür e, təhsilin, distant təhsilin üstün cəhətləri var. Eyni zamanda distant təhsil təhsil alanın özünün bir xeyli vəsaitinə, vəsaitə qənaət etməsinə də köməklik göstərir. Ümumiyyətlə bu təhsilin üstünlükləri çox genişdir. Ancaq bu pandemiya dövründə bunun artıq üstünlüklərini bütün dünya hiss etdi Əli. və Azərbaycan da o sahədən bu bu məsələyə çox xüsusi diqqət yetirdi. Siz bilirsiniz ki, bizdə 2015-ci ildən artıq qiyabi təhsil formasına Əli. da zəifliyir getdikcə, yəni o qədər Əli. böyük önəm verilmir. Yaxın gələcəkdə bizdə ali təhsil sistemində də distant təhsilin böyük bir rolu olacaq. Biz də bu mənada distant təhsilin verdiyi imkanlardan istifadə eləyərək, baxıram mən vurğuladım, Tərədestlər arxasınca Təhsil Nazirliyi başqa bir layihəyə start verdi. Virtual məktəb layihəsi idi bu layihə. Virtual məktəb artıq 11 martdan qüvvəyə mindi, tətbiq olundu. Virtual məktəb vasitəsilə ə keçilmiş tələdərslərin bir qədər də interaktivliyi artırıldı. Yəni şagirdlərə verilmiş tapşırıqların icrası üçün orada şərait yaradıldı. Şagitlər eee birbaşa ə, özləri siniflərə daxil ola bilər. Qeydiyyatdan keçir, siniflərə daxil olur onlayn formada. Bəli, onlayn formada. Artıq Hı. respublika üzrə 1 milyondan artıq müəllim və şagird, rayonumuz üzrə məsələn 3000-dən artıq müəllim və şagird bu layihəyə özləri həmin virtual məktəb layihəsinə qeydiyyatdan keçiblər və oradan səmərəli istifadə etməyə çalışırlar. Ən çox belə deyək də, sizcə şəhər məktəblərinin imkanları daha çoxdur, onlayn və ya hətta deyək də distant təhsilin həyata keçirilməsi, yoxsa kənd məktəblərində? şəraitdən asılıdır. Mən onu soruşmaq istəyirdim ki, Aydın. hansı məktəblərdə, təkcə çoxdandan Azərbaycanda başlayıb kompüterləm təminat, internet. Məsələn, kənd məktəblərinin hamısında internet varmı? Məsələ bu. Çox düzgün sual verirsiniz. Qurası müəllim. İnanın ki, bu məsələ mən deyərdim ki, bu pandemiyanın bu qədər zərəli cəhətləri varsa da, bəzi risolların bəli. Bizim bizim cəmiyyətin təhsilin idarə olunmasına, təhsilin, təhsildə tələbəyə hamsına deməli müəyyən elədi, elə bil ki, ehtiyac meyarlarını müəyyən elədi hə. və anladılar ki, bu gün Azərbaycan təhsilində təhsil alanın da və öyrədənin də ən çox rəqəmsal bazarlıqlara ehtiyacı var. Hə. Bizim daha çox Ə informasiya kommunikasiya texnologiyaları ilə təminata ehtiyacımız var. Siz doğru vurğuladınız. Doğrudur, bizdə Təhsil Nazirliyi tərəfindən məktəblərimizin əksəriyyəti deyə bilər ki, 95 faizi yalnız ibtidai məktəblərimizdə və bir neçə ümumi orta məktəbdə internet xətti yoxdur. Qalan hamısında bütün məktəblərimiz internet xətti ilə təmin olunub, lakin bu şərt deyil, keyfiyyətli e, digər texnologiya, kompüter vasitələri ilə təmin olunmub. Məsələn, men də lazımi istənilən sayda deyil onlar. Əlbəttə ki, bayaq vurğuladığınız kimi kənd məktəbləri bu sahədə biraz da gerilik var, yanınların təminatında biraz da zəiflik var. Amma şəhər məktəbləri hər halda bu kommunikasiya texnologiyalarının təminat cəhətdən biraz üstün olduğu üçün onlarla iş aparmaq, onların bu məsafədən təhsilə qoşulması, müxtəlif zoom proqramlarından istifadə etməkdə, müəllimlər dərslər qurduqlar, onlara qoşulması bu puluların hamısına böyük təsiri var idi şəhər məktəblərində bu daha böyük önəm daşıyırdı və müəyyən dərəcədə şəhər məktəbləri kənd məktəblərini üstələyirdi. Müsahibə. Bəs bəs müəllimlərin hazırlıq səviyyəsi, tutaq ki, şagirdləri deyək ki, e, ola bilər ki, E informatika dərsləri əsasən indiyənə qədər o um, kompüter biliklərini verirdi. Müəllimlərin özünün ö, əksəriyyətinin e, bəzən elə olur ki, onların e, o informatika sahəsində bilikləri kifayət qədər deyil. Bundan ötürü nə eləmək lazımdır? Kurslarmı və yaxud nələrmi? İndi nə qədər də olubdu kurslar, amma bu Bəli. yetərlidirmi? Bəli, mən yenə vurğulayıram ki, bu gün pandemiya dövrü o tələbatı ortaya çıxardı ki, müəllim yüksək səviyyədə rəqəmsal bacarığı olmalıdır. Nə bu bizim bütün müəllimlərimizdə yoxdur. Onu deyim ki, təkcə elə virtual məktəbdə qeydiyyatdan keçən müəllimlərin ümumi sayının faizinə bölsək, faizini çıxarsaq, orta hesabla bir 50%-ə qədər müəllim. Bu nəyi göstərir? Bu elə məncə onun göstəricisidir ki, 50%-ə qədər müəllimin güclü rəqabət qabiliyyəti var, yəni bacarı rəqəmsal bacarıqları var, amma digər müəllimlər buna qoşulmaqdan bir qədər çətin çəkinirlər. Bu isə onu ortaya qoyur ki, müəllimlərimizin hələ də yüksək səviyyədə texnologiyadan istifadə bacarıqları yoxdur. Onun üçün biz uzun müddət Təhsil Nazirliyi tərəfindən müxtəlif qeyri-hökumət təşkilatları ilə müəllimlər təlimlərə cəlb olunub, ancaq 5 günlük, 10 günlük təlimlə bu iş nöqtəsindən gəlmək mümkün deyil. Müəllimlər daha çox üzərlərində işləməlidilər davamlı olaraq. Davamlı olaraq işləməlidilər və yeri gələndə uzun müddətə də getsə bu fəsiləsiz insanların fəsiləsiz təhsilini təmin etmək üçün öz rollarını, öz nüfuzlarını göstərməlidirlər. Tamamilə doğrudur. Və digər bir tərəfdən əziz tamaşaçılar, diqqətinizə çatdırım ki, təhsil prosesinin idarə edilməsində əslində bu yeni metodum, yəni distant təhsilin artıq dünya ölkələrinin hansında olduğu kimi Azərbaycanda da təhsil qanununda tə, təsbit olunduğu səviyyədə daha da genişlənməsinə şərait yaradılacaqdır. Digər bir tərəfdən inklüziv təhsilin e, daha da genişlənməsi çatışmayan xüsusiyyətlərini e, əsasən belə izah edirlər ki Müəllim e, məsafədən olduğundan emosiya ilə dərsi keçə bilmir, müəyyən. Amma bu e, zənnimcə təbii ki, hər bir istənin istiqamətinin mənfi və müsbət cəhətləri var. Bəli. Amma başqa bir tərəfdən məsələn inklüziv təhsil dedik. Burada distant təhsilin üstünlükləri e, ənənəvi təhsildən daha çoxdur. Nədir? Yəni tutaq ki, fiziki qüsuru olan uşaq istərsiz deməz, digər uşaqlarla birgə bir yerdə, bir sinif daxilində müəyyən eee tərəddütlər eee olur, ancaq distant təhsildə bu yoxdur. Digər bir tərəfdən, şagirddə sərbəstlik imkanı yaradılır. Düzdürmü? İctimai mühit. Bəli. İctimai mühitlə ailədə yetişən, ailənin mühiti tamamilə fərqlidir. Düz. Bizim elə çalışdığımız şö, uşaqlarda ən böyükü siz bax məsələn məktəbə qədər təhsili gətirək, ictimai tərbiyə ilə nəahatə deyirdi Sovet dövləti. Hə. Yəni bu ictimai tərbiyə yin əvəzi yoxdur. Hı -hı. Yəni ictimai tərbiyənin insan roluuna təsiri var. Hı -hı. Məsələn, mən distant təhsilin üstünlüklərini, yəni gərəkli bir təhsil olduğunu bilirəm və görürsüzmü bizim bu məsafədən təhsil bizə necə lazım oldu indiki dövrdə bu. İstərsəməz <laughs> neqativ hallar ortaya çıxa bilər. Çünki e biri var müəllim qarşısında, biri də var ki, e məsafədən imtahanın verilməsi. Hı -hı. Deyim sizə ki, onun da üstün cəhətləri çoxdur. Məsələn, Hər iki tərəf, həm şagird, həm də müəllim, Hı -hı. ya tələbə, Hı -hı. həm də müəllim Hı -hı. bütün rəqəmsal bacarıqlara malik olmalıdır ki, bu işin öhdəsindən gəlsin. Axşamalar olmasın. Axşamalar olmasın. Hı -hı. O faksdan gündəlik mütəmadi istifadə bacarığı olmalıdır, e elektron e-mail ünvanlarından istifadə eləmək bacarığı olmalıdır. Yəni sərbəst bu distant təhsil, yəni sərbəst təhsil deməkdir. Sərbəst hazırlaşma təhsili. Yenə də təhsilin üstünlükləri var. Hı -hı. Bəli, təşəkkür edirik. Əslində ə, istənilən bir məsələdə çox şaxhəllik, diversifikasiya deyir ingilislər. Bəli. Diversifikasiya, müxtəlif, yəni bir mənbədən deyil, bir metoddan deyil, təhsildə müxtəlif, də müxtəlif metodlardan istifadə etmək. Formaları pozitiv haldadı. Xatırladıram ki, bugünkü mövzumuz postpandemiya dövründə keyfiyyətli təhsilin təmin edilməsidir və verilişimizin qonağı Yevlax şəhər təhsil şöbəsinin metodika kabinetinin direktoru Halət müəllim Niftəliyevdir. O vaxtı konqressisdə olan da Avropa şurasında Azərbaycan nümayəndəliyinin tərkibində Azərbaycanın səfiri var idi ə, Avropa Şurasında və o dedi ki, bir maraqlı bir söhbət danışdı təhsildə sərbəstliklə bağlı. Sovet təhsilində ümumiyyətlə sərbəstlik yox olmayıbdı. Tam konkret şəkildə müəllim şagird müəllimə təbii vəziyyətində və 45 dəqiqə ərzində tərpənmədən belə ancaq Avropa ölkələrində, xüsusilə Amerikanın özündə də bu təhsil yararsız hesab olunurdu. Yəni şagirdə yəni. nisbi azadlığın verilməməsi şagirdin təhsilinə ciddi təsir göstərir. Bax, deyirsin o səfir deyirdi ki, mənim qızım ilk dəfə Azərbaycandan Fransa'da məktəbə daxil olanda müəllim içəri girəndə ayağa durdu. Ayağa durub uşaqlar görünmüşdü ona ki, yəni bu iz izah elənmişdi ki, mən Sovet dövründə yəni belə görmüşəm. Yəni o onun yurdada ee distant təhsil səviyyəsində uşaqların azadlığı evdə daha rahat oldu anası çay gətirə bilir Bəli. ekranın qabağında. Bunu qeyd elədim. Ay mən qeyd elədim distant təhsilin müsbət cəhətləri çoxdur. O cümlədən də görürsüzmü həm istirahət eləyə-elə el harda sən məzuniyyətdəsən, Hı -hı. deməli texnologiya yanındadsa sənin kompüterin sən dəfədə eləyib təhsilini davam etdirə bilirsən. Yəni eyni zamanda sən o məsafədən e, sən getməli idin, Türkiyəyə xərc çəkməli idi, indi alməli idin, bütün o xərclərin hamısı da sənin ailə büdcəsindən getməli idi və bu da sənin xeyrinə olur. Və bax dediyiniz elementə mən də fikrimi bildirmək istəyirəm. Ümumiyyətlə Sovet dövründə inzibata amirlik metodu olubdu və o təhsilə də sirayət eliyirdi. Eyni zamanda şagirdin sərbəstliyinin və uzun illər bizim Təhsil Nazirliyimiz o, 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 o məsələ barəsində təhsilin humanistləşdirilməsi ideyaları təxminən bir 5 illik plan hazırladı və bu ideyaları ıı, ortaya qoydu ki, yəni təhsil mütləq humanistləşməlidir və humanizm təhsilin əsas prinsiplərindən biri olmalıdır. Bəli, uşağın dərsdə Tutaq ki çöldə qar yağır, uşaqlar dərsdədir. Uşaq pəncərəni açıb məsələn Avropa ölkələrində uşaqlar, şagirdlər pəncərəni açıb pəncərədən tullanıb gedib tutaq ki kartopu oynayır. Kartopu oynayırdı. Aha, elə. Bunu bizdə müəllimə hörmətsizlik kimi, amma onlarda dəyərləndirirlər şagirdin öz istəyini, öz arzusunu yerinə yetirmək, o sevinci ona heç bir 45 dəqiqə, heç bir dərs bəxş edə bilməz. Evet, tamam. Yəni təhsilin Heyləşim, müxtəlif sahələri var, o cümlədən də E, bəyləq qeyd etdiyimiz kimi müxtəlif formalardan istifadə eləmək çox faydalıdır və məyə ilə gəlir ki, e, təhsilə tədqiqi. Bunlar hamısı təhsilin keyfiyyətinə təsir təhsil edən yəni, amillərdəndir. Bax bu illəri yevlaqda tutaq ki, deyək ki, birincilərin məktəbə qəbulu, ümumi tam orta məktəblərdə təhsil səviyyəsi üzrə buraxılış imtahanlarının keçirilməsində e, proses necədir, hansı dəstəklər edildi? Bununla bağlı xahiş edərdim. Bəli, 1-ci siniflərə qəbul artıq respublika səviyyəsində elektron qaydada aparılır. Bu ildə respublikanın hər yerində əvvəl bir eksperiment qaydasında, yəni ki, ə, layihə şəklində bir neçə rayonda, Bakı şəhərində, sonra isə regionlarda, o cümlədən bu il respublikanın hər yerində 1-ci siniflərə qəbul elektron qaydada aparılıb və valideynlər ə, elektron vasitələrlə öz ərzəllərini məktəbə ünvanlaya bilərlər həmin ərizələri çıxarıb məktəbə təqdim edə bilərlər. Şagitlər e, istədikləri məktəbi seçə bilərlər elektron vasitələrlə və e, həmin şagit məktəbə qəbul olunur. Bunun bu barədə biz e, təlimatlı seminarlar da aparmışıq. Məktəb rəhbərləri ilə bu sahəyə baxan qadrlarla təlimat seminarları aparmışıq və heç bir çətinlik olmadan artıq e, demək olar ki 80-90% şagitlərimiz ə birinci siniflərə qəbulda çətinlik yaranmır. O cümlədən də birinci sinifləri qəbulda rus bölməsi bir qədər fərqlidir. Rus bölməsində artıq şagirdlərin qəbulu müsahibə vasitəsilə aparılır. Yəni onların bacarıqlarının müəyyən dərəcədə, yəni elementar təhsil almaq bacarıqlarını bir var ki, tamamilə heç nə bilməyən şagird, rus dilini anlamayan onu birbaşa sinfə gətirmək bu mənada Təhsil Nazirliyi 5-ci adi onların 5 yaşlıların məktəbə hazırlıq qruplarına qəbulunda da müsahibə yolu ilə onların qəbul edir. İndi necə aparılır Bəli. o müsahibə? Teta-tet yoxsa e... Müsahibə ümumiyyətlə bu gün o müsahibə elektron qaydada aparılır, lakin çox təəssüflə qeyd edirəm ki, mən elektron qaydada valideynlərin müraciəti çətindir. Biz qərarə gəlmişik ki, hansı bir məktəbdə Eyni zamanda tam şəraiti olan bir məktəbdə Hı -hı. onu ancaq fərdi qaydada, fərdi qaydada məsafə gözlənilməklə, Hı -hı. maska ə, maska taxmaqla, taqma. bəli, bu şəkildə şagirdlərdən fərdi qaydada onu deyim ki, hələ postpandemiya dövründən əvvəl Hı -hı. biz bu müsahibələri aparmışıq. Artıq deməli o, ki, şagirdlərin bir 80-90% qəbul olunubdu. Bizdə Effektiv. indi effektivə, bəli, bu Yox, əvvəl aparmışdıq, yəni bunlar A. A. qəbulu. Bu deməli yanvar, yanvar fevral ayında. Fevral ayında. Yanvar A. A. fevral ayında biz 5 yaşlıları qəbul eləmişik, artıq onlar deməli 90% qədəri sənəd veribdi. Müsahibə aparılсын və ə, karantin rejiminin tələbləri tamamilə gözlənilməklə. Hə. Çox yaxşı. Rus məktəbi, rus bölməsi. Hələ də var da. Bəli, rus bölməsi A var. Rayonumuzun 3 məktəbində e, e, e rus bölməsi fəaliyyət göstərir və xeyli hər sinifdən bir, demə olar ki, bəzi siniflərində hətta paralel siniflər də var rus artır bölməsinə. Bəli, artır. Hı müraciət edənlərin də sayı xeyli miqdardadır. Suraq bu barəsində. Ali məktəblərə qəbul. Bəli. Bilirsiniz ki, əvvəllər 9-cu siniflərdə imtahanlar buraxılış imtahanlarına başlayaq. Buraxılış imtahanları iki mərhələdə aparılırdı. Bu il də həmçinin buraxılış imtahanları iki mərhələdə planlaşdırılmışdı və Dövlət İmtahan Mərkəzi birbaşa bu imtahanları respublikanın məsələn Bakı məktəblərində məncə bir Bakı məktəblərində bu birinci mərhələ imtahanlar keçirildi. Bundan sonra şərait elə gətirdi ki, bu dövlətə sadiq elədi. Yəni COVID-19-cu iləma dövrünə təsadüf elədi və imtahanlar yarımçıq saxlanıldı. Bununla əlaqədar, deməli, Dövlət İmtahan Mərkəzi artıq o buraxılış imtahanlarının birinci mərhələsini regionlarda aparmadı. Regionlarda təhlükə yalnız bəlli təhlükəsiz, təhlükəli vəziyyətə görə regionlarda aparmadır. Regionlarda yalnız imtahanlar ikinci mərhələdə aparılacaqdır. Burada da Yenədə şagirdlərə gözəş dolunaraq bilirsiniz ki, ikinci yarım il ərzində təxminən xeyli material birbaşa tədris olunmuyub. Ona görə də orada tədris olunmayan materialların proqramdan çıxarılması məsələsi gündəmə gəldi və Dövlət İmtahan Mərkəzi bunları hətta proqramdan kənara çıxarılmış mövzuların saytda yerləşdirdilər və onlar məzunlar onları onlarla tanış oldular. Bundan sonra imtahanlarda həmişə Adi qaydada aparılan imtahanlarda açıq tipli sualların sayı xeyli yüksək idi və həmin sualların sayını demək olar ki 50 faizə tox, ki 12-dən 7-yə qədər yendirdilər 7 sualın, məsələn, 8 sualın belə bu da şagirdlərin xeyrinə aparılmış görülmüş tədbirlər idi. Bununla yanaşı şagirdlərin əvvəl qeyd etdiyim kimi birinci mərhələ imtahanları keçirilməyəcək. Yalnız ikinci mərhələ imtahanlar keçiriləcək. Onlarda da qapalı test in, testlərə üstünlük veriləcək. Ali məktəblərə qəbul yenə də iki mərhələdə aparılır. 1-ci mərhələ, mərhələ buraxılış imtahanlarının nəticəsinə görə hesablanır. 1-ci mərhələdə şagidlər 3 imtahan verirlər. Tədris dili, ana dildə ola bilər, rus dilində ola bilər. Tədris dili, riyaziyyat və xarici dil. Bu fənlərin Hər birindən şagirdin balı 100 bal topladığı baldan asıl olar. Yəni maksimum 100 balla hesablanıb 300 bal burada. Bundan sonra şagirdlər istədikləri qrup üzrə, məsələn, birinci qrupda 3 fənnin üzrə imtahan verəcəklər, ikinci qrupda 3 qruplar üzrə imtahan verəcəklər və ikinci mərhələdə hesablanma artıq başqa cür hesablanacaq. Yəni orada ə, əsas fənlərin bağlı. yəni balları Hı -hı yüksək bal verəcək. Yəni bu mənada ümumi 3 fəndən 400 bal hesablanacaq və bu da yekunda şagird 700 balın baldan öz topladığı hə, nəticəni bəli, o şkalada hə. e, imtahanlar keçiriləcəkdir. Yəni qəbul imtahanları keçiriləcəkdir. Artıq bilirsiniz ki, qəbul imtahanlarının sənəd verməsi başa çatıb dürətləşdirdilər. Heç olmasa ayın 5-dən 9-una qədər bir daha uzatdılar. Artıq 9-undan 9, 9 iyunun sənəd qəbulu başa çatıb. İndi yekunlaşma işləri, imtahana hazırlıq işləri görülür. İmtahan mərkəzlərində də bütün hazırlıq işləri aparılıb, sinif fotoqlarının hazırlanması falan digər tədbirlər görülüb. Təhsil Nazirliyi ilə onu təqidl edeyim ki bütün imtahan mərkəzlərini dezinfeksiya edici məhsullarla regionlarda, yerləşənlər. regionlarda yerləşənlərin hamısını dezinfeksiya edici məhlullarla falanla əvvəl həmin yerlər dezinfeksiya olunacaq və şagirdlərin şagitləri ora məsafədən və maskasız şagitlərin gəlməsi qadağan olunacaq. Eyni zamanda şagird gələrkən özü ilə şəxsiyyət vəsiqəsini, buraxılış vərəqəsini və şagirdin hər bir şagirdin sağlamlığı barədə təhsil dövlət imtahan mərkəzinin saydın, saytında yerləşdirilmiş sağlamlığı barədə araışı da dərrc ediyərək, e, yəni çap eləyərək özlərilə gətirməlidirlər araşı e, yəni həkim müayinə edir yoxsa ümumiyyətlə Xeyr, arayışınca... o araş ümumiyyətlə deyə bilərsiniz ki, e, dövlət imtahan mərkəzinin sayında şəxslər elektron qeydiyyatda olur və onların hə. sağlamlığı barədə mütəmadi olaraq orada məlumat yerləşdirilir. Hə. Həmin saytdan çıxarılacaq deyə məlumat. Hə, sadəcə sadəcə saytdan çıxarılır. Saytdan çıxarılır. Nəzarətdə saxlayırsınız təki kənd və şəhər məktəblərində nə qədər müəllim və burada bir sual da doğru ki, müəllimlərin inisiativi iləmi, təşəbbüsü iləmi olur, yoxsa onlara göstərişlər verilir? Ola müəllim tutaq ki, riyaziyyat müəllimidir və ya həm ədəbiyyat müəllimidir. Bu Hı. dərslərin nə qədər hissəsini postpandemiya dövründə onlayn şəkildə neçəsini keçib, neçə şagirdə ke keçib? Bilirik ki, məktəblərdə axı bunun davamlı təchotu gedirdi, amma distant təhsildə davamlı təchotu necə aparılır? Buyurun. Tamamilə doğru deyirsiniz. Bu dövrdə müəllimlərin həkimlər insanların sağlamlığını, müəllimlər isə onların fasiləsiz təhsilini təmin etmək üçün fədakar əmək sərf elədilər. Mən bunu açıq deyim. Da. Və burdan hər birinə, hər bir bu sahədə əmək olan hər bir müəllimə, hər bir tibb işçisinə mən minnətdarlığımı bildirirəm təhsilçilər adından və müəllimlərin əməyini xüsusi qiymətləndirirəm ki bu sahəyə loqistik qalmadılar. Biz ümumiyyətlə müəllimlərə, məktəblərə müraciət edərkən onların yalnız könüllülük əsasında bu işə qoşulmasını Təhsil Nazirliyinin də tələbi bu idi ki, müəllimlər yalnız könüllülük əsasında onların e, hamısı, təkcə ki, kompüterlə təmin olunmuyub, evində internet xətti Hı. yoxdur. Yalnız könüllülük əsasında əlesson növbəti. Bəli, bu vəilasinlər buyur vicdan məsələsi. Bəli, bəli hər kəsin vicdan və və məsələsidir, hər kəs öz vicdanına və müəllimlər də bu işə qoşuldular. Bayaq qeyd elədiyim kimi, məsələn, Nazirliyin virtual məktəb layihəsində 1115 nəfər müəllim oradan qeydiyyatdan keçdi. Sərf ki, mən yəni bu işə hazıram, müəllimlərə, şagirdlərə dərs keçməyə hazıram. Bundan başqa bizim təhsil, təhsil şöbəsinin özünün Həmin dərsləri Facebook saytında yerləşdiriblər. Bu bir mübadilədir. Digər müəllimlərlə də bəhərlənməsi. Bəhərlənməsi üçün bir fikir mübadiləsidir. Bununla yanaşı Şəhər Təhsil şöbəsi 9-11-ci sinifin sinif buraxılış imtahanlarına hazırlıq məqsədi ilə deyirlər ki, artıq 4-cü 4 mərhələdə testlər təşkil edib, yeni testlər test imtahanları keçirib. Bütün 9-11-ci sinif şagirdləri bu testlərdə iştirak edir. Hər dəfə də tutaq ki, 1200, 1500 nəfər şagird iştirak edir və bu testlərin nəticələri yekunlaşdırılıb həmin elektron qaydada da məktəblərə göndərilir. Məktəblər isə öz nəticələrini təhlil edib şagirdlərə çatdırırlar. Yəni bu sahədə də bu xeyli müəllimlərə, məktəblərə köməklik edib və həmin testləri hazırlayan da müəllimlərdir. O test bazasının biz yalnız müəllimlərin bize göndərdiyi testlər əsasında hazırlayırıq. Həmin bazadan testləri yaradıb məktəblərə göndəririk. Bu gün o da xeyli böyük effekt verib və müəllimlər, şagirdlər arasında bu işə ə, xeyli maraq münasibəti yaran. maraq yaradıb, belə münasibəti dəyişib. Ə, deməli artıq onlar necə deyim, onlayn işləməyin şagirddə, müəllimdə artıq mənimsəməyə başlayıblar, bax belə deyim. Çox gözəl. Təşəkkür edirik. Yet bir e, məsələ də təhsilin, keyfiyyətli təhsilin təmin edilməsində tərəflərin məsuliyyəti məsələsinə istiyərdim toxunaq. Xətimən bilirsiz ki, siz e, əslində e, uzun müddətdir bu dövrdə bundan da faydalanmırıq. Bu da bir məsuliyyət məsələsidir. Bəlkə də müəllimlərimizin çoxu da dərslərdən faydalanar, faydalanıbələr. Tamamilə doğrudur. Əslində o televiziya vasitəsilə verilən onlayn dərslər təkcə e, mən belə başa düşdüm ki, təkcə şagitlər təhsil alanlar üçün deyil. Çünki o ucdar kətlərdə belə e, çox yaxşı təhsil nəticələri göstərib e, mütəxəssis gələn mütəxəssislərdir bu günləri yaxşı həkimlərimiz də, müəllimlərimiz də elə Sovet təhsilinin dövrünə yə. Ancaq bu demək deyil ki, biz elə köhnədən yapışıb qalmalıyıq keçmişdə. Əslində yeniliyə açıq olunmalıdır və Hı. müasir Avropa təhsilinin, dünya təhsilinin tərkib hissəsindən biri də müəllimlərin daim ə, özünü təhsilə, Təhsil? özünü maarifləndirməyə, özünün biliklərinin artırılmasına cəlb olunmasıdır. Mən şəxsən mənim subyektiv fikrimdir, bu respublikamızda hələ çox zəifdir. Yəni bu davam etməlidir. Çünki çox elementar bir şeydir deyək də, bir alimi Çox demirəm. Bir 3 il, 5 il mütaliyyədən və təhsildən kənar qoy, onun səviyyəsi çoban səviyyəsinə düşəcəkdir. Yəni müəllim, hansı müəllim ki, desə ki, yox, mən hər şeyi bilirəm, o heç nəyi bilmir. Və bu baxımdan təlimlərin, vaxtaşırı təlimlərin keçirilməsi sürətlənməlidirmi? Bəli, tamamilə düzgün məsələni vurğuladınız. Bu məsələ gündəmdədir. Yəni Təhsil Nazirliyi bilirsiniz ki, müəllimlərin diagnostik biliklərinin diagnostik qiymətləndirməsini apardı və burada ağ qaradan seçildi. Müəllimlər birnə bir-gədəl silkləndilər, özlərinin nəyə qadir olduqlarını hamı hamıya göstərdilər, nümayiş olundu. Hamı-hamını tanıdı, belə deyim. Bu gün isə Təhsil Nazirliyinin davamı olaraq müəllimlərin haqlı olaraq sertifikasiyasının təşkil olunması. Uzun illərdir, təsavvüt dövründən bəri bilirsiniz ki, hər 5 ildən bir müəllimlərin attestasiyası keçirilirdi və tutduğu vəzifəyə muvafiqdir, tutduğu vəzifəyə muvafiq deyil, yaxud rəqəbləndirməyə layiqdir, baş müəllim, metodist müəllim adına layiqdir. Bu qayda da, yəni onlar barəsində rəy çıxarılırdı. Doğrudur, -doğru orada da formalizmlər çox idi, lakin heç olmasa müəllim bir az sirkələnirdi. Yəni özlərində çalışmaya çalışırdı, yəni öz üzərində təhsilin artırmağa. Bu gün isə tələblər tamamilə başqadır. Bu gün müəllim texnologiya, təhsil ə, texnologiyaların önünü, inkişafın önündə getməlidir. Bir növ bir nömrəli təhsildə nümayiş ötürülmə nümayiş olunmalıdır yeni texnologiya. Oradan cəmiyyətə mesaj ötürülməlidir. Yəni oradan cəmiyyətə sirayət olunmalıdır. Yəni təhsil o dərəcədə əhəmiylidir, onu da təmin edilən bütün bu prinsiplər müəllimi maraqlandırmalıdır və müəllim öz üzərində daha çox işləməlidir. Tamamilə doğrudur. Xatlım, təcrübədən irəli gələrək bir məsələni də soruşum ki, Sovet dövründə baxmayaraq ki, inzibati metodlar daha ciddi idi indiki ilə fərqli, ancaq o vaxtın çatışmazlığından biri də bu idi ki, əməyin qiymətləndirilməsinin stimullaşdırılması yox idi. Sovet dövründə əməyin stimul, inzibati metodlarla yanaşı, o cümlədən əməyin stimullaşdırılmasında müəyyən çətinliklər var. Nətər, yaxşı riyaziyyat müəllimi də Bir stavka dərsə dəyəni maaş alırdı. Pis riyaziyyat müəllimi də, məsələn, təhsil ədəbiyyat müəllimi və ya tarix müəllimi eyni maaş alırdı. Baxı, indi bu stimullaşdırmanın dəyişməsinə zəruri ehtiyac meydana çıxdığından, məs atestasiyanın nəticələri ilə uyğun olaraq da e, müəllimlərin əməyinin stimullaşdırılmasında onların qabiliyyətlərinin, savatlarının e, rol oynaması necə ölçülür? Bəli. Buyur. Tamamilə doğru deyirsiniz. Bu diaqnostik qiymətləndirmənin aparılmasından sonra da Təhsil Nazirliyi bu prinsipə əsas götürdü ki, hansı müəllim daha çox bal toplayıbsa, hansı müəllim daha çox qabiliyyətli idisə, o yüksək. Onun üçün bir kriteriya da müəyyən olundu ki, necənsə nə qədər bal toplamısansa, ona uyğun da dərs saati ilə təmin olunursan. Deməli bu artıq stimullaşdırmanın bir növüdür. İkinci bir cəhət, bilirsiniz ki, son dövrlər müəllimlərin əmək haqqlarında xeyli böyük artım var artım var və bu artım getdikcə də hörmətli prezidentimizin bu təhsilə göstərdiyi diqqət və qayğının sayəsindədir bu artım çox sürətlə artımdır və bu gün e, respublikamızda 5000-dən artıq müəllimin 1000 manatdan yuxarı maaş alması. 5000-dən artıq müəllimin 1000 manatdan artıq maaş alması nə deməkdir? Bu əvvəllər görsənməyən, mən həmişə vurğulamışam, bu gün də deyirəm ki, bu gün müəllim Həyatı boyu mən hardasa 1 34 ildə bu sahədə çalışıram. Bu dövr ərzində müəllim heç vaxt bu qədər bu dəyərdə, Bəli. bu miqdarda əməyə haqq qalmayıb. Hı -hı. Və bu gün də müəllim onun cavabını verməli və özlərində bayaq dediyimiz kimi hazırlaşmalıdır və müəllimlərin sertifikasiyasının keçirilməsi də məhz elə bu məsələyə istiqamətlənib. Çox maraqlıdır əməyin qiymətləndirilməsində. Bəzən elə hallar olur ki, əməyin qiymətləndirilməsində təbii ki, müəllimin ə, öz peşəsinə və sənətinə həvəsi də artır. Bəli. Təbii ki, düzgün və normal qiymətləndirildikdə. Amma məsələn, heç kəs, heç bir müəllim özünü zəif hesab eləmir, hamı özünü güclü müəllim Bəli. hesab edir, amma sadəcə olaraq bunun ə, nəticəsi ilə ölçülməlidir. Məsələn, ə ağaç öz barı ilə qiymətləndirildiyi kimi ə, müəllimin də yəni təhsil işçisinin də əməyinin qiyməti onun yetişdirdiyi şagirdlərlə qiymətləndirilir elə deyilmi? Yəni ta ki ə, təhsilin səviyyəsi ümumilikdə rayon ayrı-ayrı rayonlar üzrə təhsilin səviyyəsi necə ölçülür? Direktor hazırlığını tamamilə yığışdırmaq mümkün deyil bu sahədə. Hı -hı təhsilin təmalılaşması proqramı həyata keçirilibdi. Neçə illərdir artıq bu müəyyən dərəcədə qarşısını almaq məqsədi daşıyırməyə gəlir ki, təhsilin təmalılaşması tam başa çatsa, təmalılaşmaya valideynlər inansa, artıq oribtitor hazırlığına da son olacaq, ehtiyac qalmayacaq. Ehtiyac qalmayacaq. E görəcəklər ki, doğrudan da məktəb bitirən, təhsilin fəbitirən şagird həqiqətən gedib öz gücünə 600 bal, 700 balı toplaya bilir. Bu artıq valideynlərdə inam yaradacaq və onda riptitor hazırlığının da müəyyən dərəcədə qarşısı alınmış olacaq. Təhsil müəssəələrinin qeydiyyatdan keçməsindən deyim, tutmuş, registrasiyası və digər Bə sahələrə qədər Aks mərkəzləşmə həyata keçilməlidir. Bunların hətta artıq mərkəzləşməsi Yevlaq boyda rayonunda orta məktəbdən başqa ayrı təhsil müəssisəsi yoxdur. yoxdur. Necə olur ki, gedib restoran aça bilirlər. Üzr istəyirəm. Hansısa tutaq ki, bir gəlir sahəsi aça bilirlər, ancaq bu boyda rayonunda heç olmasa universitet olmur, olmur. Yəni heç olmasa bir e, e, orta, orta təhsil məktəbi açılsın. Bax bu bu məsələyə də baxmaq lazımdır. Bəli, tamamilə haqlı deyirsiniz, Rəssim müəllim, bu məsələ çox vaxt gündəmə gəlib. Yəni təxminən mən işlədiyim bu dövr ərzində hə. bir bir neçə dəfələrlə gündəmə gəlib, lakin nəticə heç bir yoxdur. Hansı bürokratik olmamad. amillər? Yanımızda məsələn, eee Məsələn mən həssəd hissi ilə deyirəm ki, yanımızda Mingəçevir şəhərində bu var, universitet var. Mingəçevir, Gəncə şəhərində bu var. Bərdədə də heç olmasa bir kollec var. Bəli. Lakin Yevlaqda bunu açmaq hələ də mümkün olmayıb. Vurtut bir peşə məktəbidir. O da az bir kontingentlə fəaliyyət göstərir. Yox səviyyəsində. Bəli, yox səviyyəsindədir. Bizdən ə, hamı Bakı şəhərinə istiqamətlənib. Onu deyim ki, nəticələrimizi götürsək Bizim məktəbləri bitirib Bakı şəhərində institutlarda, hətta rektor işləyən məzunlarımız var. Bizim hə? yevlağın yetişdirmələri var, lakin çox düzgün vurğuluyursunuz ki, bu sahəyə e, diqqət zəyifdir və hardasa yevlaqda bir kollecin, orta ixtisas məktəbinin, ali məktəbinin açılmasına çox böyük ehtiyac var. Ehtiyac var. Təşəkkür edirəm və Səmin. mən bilirəm ki, bir ziyalı olaraq e, bütün ziyalıları düşündürür bu məsələ və Bəli. dəfələrlə cəhdlər olunsa da bürokratik amillərlə bunun qarşısı alınıbdı. Lakin bu həm də rayonun özünü özü üçün, rayonun rəhbərliyini də maraqlandırmalıdır ki, rayonun özü üçün inkişaf deməkdir bu. Yəni nə qədər tələbə ətrafdan məsələn gələcək, o yəni e, e, tədris prosesi müddətində, məsələn, tutaq ki, tələbələrin qalması, bütün bu hamısı həm bəli. də rayonun imicinə e, çox e, mühüm, e, hətta iqtisadi cəhətində. Bəli. Doğru deyirsiniz, olar mümkündür, amma bu məsələdə bir qədər çətinlik də var. Belə çətinliklər mövcuddur ki, məsələn, kadr məsələləri çox azdır. Məsələn, çatışmır. Eyni zamanda bu maddi-texniki bazanı yaratmaq lazımdır, bu bazanı təmin etmək lazımdır. Və məyə ilə gəlir ki, e, könüllük əsasında bunun ilkin yaradanda hardasa kənarda oxuyanların təkcə yevlaq uşaqlarının özlərini Həmin ali məktəbə cəlb etməklə bu məsələni başlamaq olar. Hı. Əgər dediyim kimi, ilə. bəli, onların dəstəyi ilə hə. tələbələri dəvət eləmək olar lap birinci kursdan, tutaq ki, ikinci kursdan, üçüncü kursdan ıı, kontingenti müəyyən eləməyin yolları var da. Yəni kontingenti müəyyən eləmək üçün onların hamısını uçotma aparmaq lazımdır. Harda neçə nəfər oxuyur? Bərdədən, tutaq ki, Dözdür. Bərdədən Bakıya getməzdə yəqin ki, yovlağa gələr. Təbii. Mən sənmiş şəkildə sizi inandırıram ki, ə e, rayonda kifayət edər. Elmlər namizədləri də var, elmi, elmi dərəcəsi olan insanlar da var. Var. Yəni bunların potensialından istifadə elərək e, ən azından e, açmağa çalışmaq lazımdır. Ancaq bu sahədə iş aparılmalıdır. Bizim möhtərəm prezidentimizin bu məsələyə xüsusi diqqət və qayğısı olub. Pandemiya dövründə deməli necə böyük çeviklik nümayiş elətdirmişdi. Məsələn, mən dərslərin e, tamamilə dayandırılması məsələsini çox böyük, yüksək dəyərləndirirəm. Möhtərəm prezidentimizin məçəvikliyi nəticəsində ilk dərsləri dayandıranlardan biri biz, bizim respublika Ən. olub və burada ə, o dövrdə artıq dünyada 12 ölkədə tətbiq olunmuşdu. Tətbiq olunmuşdu. Təhsilin dayandırılması, təhsil, Ən. Sayrətin, Ən. əslində əhalinin sağlamlığı bələ, bir nömrəli, nömrəli, nömrəli məsələ idi və o çox böyük vaxtında atılmış bir addım idi. Çox sağ olun, təşəkkür edirik. Əziz tamaşaçılar, bununla da bizə ayrılan vaxt sona çatır. Sağ olun, sağlamlıqla qalın. Gələn görüşlərəədək.